Bismillahirrahmanirrahim. Hədislərdə qeyd olunur ki, insanların ən pisi o kəsdir ki, ancaq öz mənfəətini güdür. Yəni, ancaq öz xeyrini güdür. Belə insanlar hədislərdə ən pis insan kimi qeyd olunur. Bu, onu göstərir ki, belə insanlar egoist insanlardır. Egoist nədir? Egoistlik odur ki, insan ancaq öz xeyrini, öz mənfəətini hər kəsin üstün tutur, öz marağını, hisslərini, ehtiyaclarını bütün insanların marağından üstün tutur, özünü mərkəzdə görür, özünü mərkəzdə qoyur, başqalarının hissini, ehtiyacını anlamır, empatiyası zəifdir, ancaq özünü mərkəzdə görür, ancaq özünü düşünür. Belə insanlar egoist insanlardır. Egoistlik nə zaman psixoloji problemə çevrilir? O zaman psixoloji problemə çevrilir ki, ailə münasibətlərini pozur. Ailədə ünsiyyəti pozur və konfliktə çevrilir bu münasibət. Bu zaman artıq psixoloji problemə çevrilə bilər. Ona görə də egoist insanlar öz üzərində işləməlidirlər. Egoistliyin əlamətləri var. Biz hardan bilək ki, biz egoistik yoxsa yox? Onun bir neçə əlamətləri var. O əlamətlərdən biri budur ki, daim mən mərkəzli düşüncədir. Daim mənim haqlarım, mənim istəyim, mənim maraqlarım, ancaq özünü düşünmək. Bir əlaməti budur. İkinci əlaməti empati çatışmazlığı. Empatiya qura bilmir, insanları anlaya bilmir, insanların dərdini, kədərini anlaya bilmir. Çünki empatisi zəif olur. Üçüncü əlaməti tənqidə qarşı dözümsüz olur. Yəni, tənqidi qəbul etmir. Kiçik iradə belə, məsələn, biri insanlara kiçik bir irad bildirir, aqresiya ilə cavab verir. Belə insanlar günahı daim başqalarında axtarırlar, özlərində günah görmürlər. Dördüncü əlaməti münasibətdə istifadəçi yanaşması olur. Yəni, münasibətdə də istifadə edir. Ancaq öz xeyrinə istifadə edir. Başqaları bunun üçün önəmli deyil. Digər bir əlaməti bağışlanmaqda çətinlik çəkir. İnsanların xətalarını, günahlarını, səhvlərini bağışlaya bilmir. Hətta kiçik xətalarından belə keçə bilmir. Bu insanlar egoist insanlardır. Əgər insanlarda bu əlamət varsa, kimdə bu əlamət varsa, bilsin ki, bu insan egoist insandır. O insan üzərində işləməlidir. Egoistliyini aradan qaldırmaq üçün öz düşüncələrini, duyğularını, davranışları nəzərdə saxlamalıdır. Daim özünü yox, qarşı tərəf ilə düşünməlidir, insanları da nəzərə almalıdır. Bunun üçün gərək bunda bir fərqindəlik yaransın. Düşüncələrində, xarakterində, davranışında, hisslərində bir nəzarət eləməlidir və bir fərqindəlik yaranmalıdır. Egoistliyin üzərində işlədiksə, bunun ötəsindən gələ biləcəkdir. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.